Salam aziz dostlar. Bugün sizlerle birlikte burada Boat oyunuyla yeni bir bölümünde karşınızdayız. İndi ise başlayaq. Bu birinci bölüm burada Boat'ta size söylemiştim ki, yani bunun ikinci, yani bunun ikinci bölümünde robotu düzeltip sizi göstereceğim. İndi o göre serden robot düzeltmek için uğraşacağım. İndi ise hemen robotu göstereceğim. Robotun ayaklarını düzeltə bilmədim, çünki onu düzeltmək çox çətin idi. Onu qaldıra bilmədim, yəni tərpədə bilmədim. Amma qollarını tərpədə bilirəm, həm də özünü tərpədə bilirəm. Yəni ayaqsı da tərpədə bilirəm də. Bir deyəcə. Robot qoyacaqdım. Bir deyə adam, yəni bir deyə insan var. O mənim dostumdur. Amma o mənə söylədi ki, sən kompüterin o videoları like edib abunə olmuşam, o görə yazığım gəldi onu bunlardan birini göndərməyimi istədi. Mən də bundan göndərəcəm ona. Digə adı nə idi? Azəqatır. O da bir Azərbaycan dostlarımızdan biridir. O da göndərirəm indi. Görək gələcək. Gördüyünüz kimi bu. Bir yazını budur ki, amma onun oyundan tez açıbdı o görə. Getdim. Karakter tərpəyəm. Videoda əndirməli olmayalıyam. Karakter tərpəmir. Gördüyünüz kimi ben bunu eləyən kimi həmişə mən karakterim donur. Onun görə videoda əndirirəm. Deyəm görüm getdi çatı bizdən bu qolar çatımız robuxum gedər. Deyəm. Bakırım. Çatıb deyək. Çatıb. Deyək, indi İndi isə oyunumuza başlayaq. İndi mən sizə robotumu göstərəcəydim də. İndi gedim robotu göstərim. Əgər kanalıma like atıb abunə olursunuzsa, siz də bu hədiyələrinin birində sahib ola bilərsiniz. Məsələn, bax bunlardan. Hansılarını istəyirsinizsə bildirimlərdən yaza bilərsiniz də. Adınızı yazarsınız, həm də bu istədiklərinizdən yazarsınız, mən də sizə göndərərəm. 100 abunə gələrsə bunlardan, yəni adınızı yazarsınız hərənizə bunlardan şansı qətirənə bundan verəcəm. Şansı qətirməyən day bunlardan verəcəm də pullardan. 2 dəfə, bax 2 dəfə bunlardan verəcəm. Bunlardan bir də bunlardan. Ondan sonra bunlardan, yəni ən şanslısını bundan. Qalanlar da bunlardan. Yəni istədiyim adları verəcəm də. Əgər 100 abunə gəlirsə. Sizin abunə və like-larınızı gözləyirəm. Bu hər raket götürüm. İşlədim. Bu dəqiqə. Çıxa bilsəm. Biraz çətindir. Deyək. Ayda, çıxa bilmirəm. Neyse, onda mən bunun bir formasını göstərim, sonra çıxaram. Videoda yandırmalı olacağım ki, çıxım, sonra açacağım. Gördüyünüz kimi çıxdım, o düşəcəkdim. Gördüyünüz kimi 15 saat uğraşıb sonra çıxdım. Neysə, indi isə robotumuzu tərpətmək üçün ilk görəvimizi eləyək. Belə duracaq. İndi jeli adında bir blok var. Onu altımıza qoymasıq, yəni üstümüzü onunla bağlamasıq, robotu tərpətə bilməyəcəyik. Əgər siz də robot eləmək istəyirsinizsə, bunlar mənə yorumlarda yazarsınız, mən sizə öyrədərim, yaxşı, yəni çəkib ataram. İndi isə bir dəqiqə bunu uzaqlaşdırım, yəni rahat olsun. O, düşdüm. İlk oyunda belə. Rahatdan. Biyaqlar bug olmuşdu, o görə elə oldu. Görək bu adamımız nə qaldır. Görək nə işlə məşğuldur. Biraz gedib çatır, çünki ayaqlarını düzəltməmişəm. Girdim. Bu nədir?
Bu da diyesen metreden aldım ben içime. Yoksa bunu eleyebilmez. Eleyebilir o. Ben orada bu tezliğinde yoktu. Bu neydi? Oyunlardan düzeldi bir. Gözde robotu işe idare etmeye pozdum. Cirim görüm ne var. Attan. Çıxdım. Yukarı çıxacağım indi ben oraya. Hayda. Bu nedir? Bu ne tür bloktu? Gel blok olar. Geçen gelibi neler edipsi. Neler edipsi blokun içindən keçirəm. Görsən şey bir Photoshop edib deyəsən. Hə bu Roblox oyunda təzə şey gəlib Photoshop. Bundan bu deyəsən ondan edib. Bunun içində düşündü. Qəşəng çox qəşəng gəlib. Bu kimdir amma bilmirəm. Nə qarır bilmirəm. İçində deyəsən bug olub onda yanıb. O qədər şey düzəldik ki. Raketin üstünə balaca yerə Tuvaletti o. Allah'ım. Sonra ne var? Kek, torpağın. Neyse bu böyle çıkamayacağım da. Bu olmuştu bunda. Neyse ona göre reset edeyim. Çok dikkat edin. Neyse onda yavaştan da videonun sonuna geleydi. Bir de bunu bir de şey edeceğim. Bir dakika. Ondan sonra videonun sonuna geleyim. Eğer kanalıma 500 abone gelirse, gel indi birini göstereyim. Yani göstereyim. Eğer 500 abone gelirse, yani 200 abone gelirse, bunları sizin hamısını öğreteceğim. Birinci burada bunu öğrendim ki, yani bunu görevi öğrendim. Bunları sileyim. Bir de görevi öğrendim, hiç olmazsa onu edeyim. Size biraz şey versin. Dika. Ha bu. İşte. Topanı. Ha top daha. Bak. Size bu görev istiyorsunuz. Biz beri eləmiyoruz. Beri eləyəndə top getmir. Bak beri eləyin. Bir de blok götürün. Topun altına koyun. Bak belə. Basın. Top özü gelip çıkacak. Bakacak. Bak. Gördüğünüz gibi geçti. Gördüğünüz gibi geçti. Size başladım. Bu aslan doğruluğu göre başladım. Eğer kanalıma abone olup like atırsınızsa size bunların bütün görevlerin hamısını öğretirim. Neyse. Yavaştan videonun sonuna gelin. Bugün de bu kadar. Sağ olun, salamat kalın. Kanalıma like atıp abone olmağı unutmayın. Sağ olun, salamat kalın.